Gədəbəydə 15 iyun Milli Qurtuluş Günü ərəfəsində Hüquqi Dövlət Quruculuğu və Müstəqil Azərbaycan Mediasının İnkişafında Heydər Əliyev İrsi adlı konferans keçirilib. Konferans iştirakçıları əvvəlcə Ümummilli Lider Heydər Əliyevin Gədəbəy rayonunun mərkəzindəki abidəsini ziyarət edib. Sonra konferans iştirakçıları Heydər Əliyev mərkəzi ilə tanış olublar. Mərkəzlə tanışlıqdan sonra konferans keçirilib. Baş prokurorluğun prokurorluqda istintaqa nəzarət idarəsinin rəisi Fazil Həsənəliyev fenomenal şəxsiyyət, dahi lider Heydər Əliyevin qətiyyətli mübarizəsi nəticəsində Azərbaycanın müstəqilliyinin əldə olunmasından sonra ölkədə aparılan hər tərəfli məhkəmə hüquq islahatları barədə danışıb. O cümlədən prokurorluq orqanlarının mahiyyət və struktur baxımından yenidən qurulmasını, yüksək nəzəri biliyə və peşəkarlığa malik kadrlarla komplektləşdirilməsini, fəaliyyətin beynəlxalq standartlara uyğun formalaşdırılmaqla müasir dövlət təsisatına çevrilməsini diqqətə çatdırıb. Gədəbəy rayon İcra Hakimiyyətinin başçısının səlahiyyətlərini icra edən Natiq Nağıyev, tədbirin Gədəbəy şəhərində təşkil edilməsindən məmnunluğunu ifadə edərək, dahi şəxsiyyət Heydər Əliyevin müstəqil Azərbaycan dövlətçiliyinin siyasi, ideoloji, iqtisadi əsaslarını yaratdığını qeyd edib. Tədbir iştirakçıları Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevin ideya müəllifliyi əsasında ərsiyə gəlmiş, ümummilli liderin xatirəsinə həsr olunan qanun naminə Heydər Əliyev sənaməsi adlı sənədli filmə baxıb. Qeyd etməyə özümə borc bilirəm ki, bu bir həm də bizim ucqar bir rayonumuzda məskunlaşmış yaşayan insanlarımızın hüquq mühafizə orqanlarının, onların rəhbərlərinin, prokurorluq, xüsusən də mən prokurorluğu təmsil etdiyim üçün prokurorluğun adından bunu vurğuluyuram. Prokurorluğun rəhbər əməkdaşlarının burada iştirak etməklə onların əl çatanlığın təmin edilməsinə, onlarla qarşılıqlı ünsiyyətdə olmasına, onları düşündürən, onları narahat edən məsələlərə həm də xidmət edir və biz bu yolla vətəndaşlarımızın yanında olmağı, onların doğrudan da qayğılarına və onlara diqqətin göstərilməsini həmişə öndə olduğunu bildirmək istəyirik. Daha sonra dövlət qurumları ilə qeyri-hökumət təşkilatları və bölgə mediası arasında operativ və səmərəli əməkdaşlığın qurulması məqsədi ilə fikir mübadiləsi aparılıb.